Sondaqi xəbəri təqdim edirik. Nazirlik növbəti 190 manat yardım söhbətinə aydınlıq gətirib. Xəbərə keçməzdən öncə videonu maksimum like edib, kanala abunə olub bildirimləri aktiv edin ki, ölkədə və dünyada baş verən ən son yeniliklərdən anında xəbərdar olasınız. Pandemiya dövründə dövlət işsiz şəxslərin sosial riyabına dəstək məqsədi ilə 600 min nəfərə 190 manatlıq bir dəfəlik ödəniş verdi. Xüsusi karantin rejimi yürüdüşüldsə də Dövlətin vətəndaşlara dəstəyi davam edir. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyindən verilən məlumata görə ölkə başçısının təşdiriyinə əsasən hazırda işsiz şəxslərin özünə məşğulluq proqramının əhatə dairəsi genişlənir. Vətəndaşların ictimai işlərə cəlb edilməsi davam edir. Pandemiya şəraitində dövlətin dəstək tədbirləri davam edir. Hazırda işsiz şəxslərin ictimai işlərə və özünü məşğulluq proqramlarına cəlb edilməsi işləri həyata keçirilir. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin şöbə müdiri Fazil Talıbov deyir ki, ölkə başçısının tapşırığına əsasən nazirlik tərəfindən ölkə vətəndaşlarının məşğulluğuna və sosial rifahına dəstək məqsədilə 4 istiqamət üzrə tələblər həyata keçirilir. İşsiz və işaqlara vətəndaşlara məşğulluq və sosial dəstək tədbirləri bununla yekunlaşır. Tapşırığa əsasən məşğulluq imkanlarının artırılması məqsədi ilə ödənişli ictimai iş yerləri artırılır və bu sayı 38 min dən 90 minə çatdırıldı. Hazırda Dost mərkəzi sayəsində bu işlərə cəlb edilənlərin sayı 61 minə çatır. Dövlət sosial yardımının təyinatının sadələşdirilməsi və müddətsiz uzadılması işləri həyata keçirilir. Bundan əlavə işsizlər sığorta ödənişinin əhatə dairəsi genişləndirilir. Statın sonu. Bu və ya digər xəbərlərdən xəbərdar olmaq üçün kanalımıza abunə olub bildirim işarəsini açmağı unutmayın.